Salam əziz izləyicilər. Deməli, deyim test toplusu 43 nömrəli testə baxılıq. ERV diaqramına əsasən uyğun olan bəndləri müəyyən edin. Sakit Okeanı, Şərqi, Sakit Okeanın Qərbi. E, Əvvəlcə qeyd edim ki, Sakit Okeanın şərq hissəsi düşür, e, deməli Şimali Amerika, Cənubi Amerika tərəfə. E, qərbi hissəsi isə düşür, e, deməli düşür. Şərq ya əslində normalda şərq yarımkürəsinin tərəfə əslində. Yəni Avrasiya və Avstraliya tərəfə. İndi baxaq, 180 seismiklik və aktiv vulkanını bizim özünü göstərir. Hər iki tərəfində 3 aylıq olacaq. Deməli subduksiya zonasıdır. Hər ikisində yəni 3 aylıq olacaq. Sıra dağlar tam zolaqamələ gətiribdir şərqə. Sonra davamla baxırıq. Çox saylı adalar qövsü qərbinə düşür qərbinə düşür, yəni 2-yə aid olacaq. Sonra dünyanın ən dərin çökəkliyi yerləşir Marian çökəkliyi qərb tərəfində. Bu da 2-yə aid olacaq. Nasqa və Kokos bu ayırdılacaq 1-ə. Deməli 1-ə aid olacaq. Deməli 3-ə aid olmuşdur. 1 2 2-yə aid olmuşdur. 4 5 3-ə 1-ə aid olmuşdur. 3 6 variantımız olacaq D variantı.